Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Mərkəzi yolla məsafəsi 200 metrə, qapısına kimi asfalt yol gələn, sənədi torpağın devində kupçası olan dövlət ipotekasına yararlı nəhəng şəxsi tikili bir həyat evimizin təqdimatını edirəm dəyərli izləyicilərimiz. Evimizin dörd tərəfində də hərəkət etmək mümkündür. Baxın, həyat yanı sahəsi hansısa 1,5 torpaq sahəsinə yaxın bağ hissəsi var. Həyat tamettaşlarla döşənilib, həyatında bir obyekt də var. Qapısına kimi asfalt yoldur, işdək yoldur. Baxın, istəsəniz burada bisetka da qura bilərsiniz. Bax, burada əvvəl ev olubdur. Bax, qapıları görürsünüz. Evlər sadəcə sökülüb, kirayə evlər olub. Yəni, istəsəniz o şəraiti yenə yarada bilərsiniz. Baxın, həyətində əlavə olaraq bir dənə obyekt var ki, üzü yola baxır. Rahatlıqla istifadə etmək olar. Sanitar qovşağı. Və keçək evimizin iç təqdimatına. Dəyərli izləyicilərimiz, evimizə ilkin qiymət 170 min manatla satışa çıxarılıb. Baxın, çox geniş bir eyvanı var. Dəhlizi üzr istəyirəm. Bütövlüklə istifonla təhsis olunubdur. Haradasa 60 kvadrata yaxın bir qonaq otağı. Çox geniş bir qonaq otağı. Və mətbəximiz. Görsünüz, mətbəx də geniş bir mətbəx. İki pəncərəsi var və keçə sanitar qovşağı göstərəm ki, baxın, çox geniş bir sanitar qovşağı, bir yataq otağı genişliyində sanitar qovşağı var. Keçə evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbədə yerləşir. Deməli, üç yataq otağı. Otaqlarımız da şəxsi tikili ev olduğu üçün artıq tərifə ehtiyac yoxdur da, yəni adı üstündədir. Daha bir yataq otağımız, sonuncu yataq otağı. Dəyərli izləyicilərimiz, Abşeron rayon Masazır qəsəbəsində yerləşir, 4 sot torpaq sahəsində. Ətraflı məlumat üçün evimizə baxış keçirməyiniz üçün 070-330-90 nömrəmizdə əlaqə saxlaya bilərsiniz. Baxın, gözəl bir geniş teras. İzlədiyiniz üçün təşəkkür.